Süd məhsulları qəbul edərkən aknem çoxalır deyənləri eşitmisinizmi? Bugün bu haqda danışacağıq. Süd məhsulları və aknelərə endokrinoloq kimi bir baxışım olacaq. Əslində bu hormonal balansın pəncərəsidir. Elmi araşdırmalar göstərir ki, bəzi insanlarda süd məhsulları, xüsusilə də yağsız süd məhsulları ACF1 hormonunu artıraraq akneni daha da pisləşdirə bilir. ACF1 və insulin bir yerdə sebasid aktivliyini artırır, yəni yağlanmanı artırır, iltihabı çoxaldır, məsamələr tıxanır və nəticəsində akne problemi yaranmış olur. Endokrin cəmiyyətlər bildirir ki, süd məhsulları hər kəsdə akne yaratmaz. Ancaq genetik defitsit olanlarda, meyilli olan prosentlərdə, hormonal disbalans olanlarda, xüsusən PCOS-lu insanlarda, insulin rezistentli qadınlarda bu təsir daha güclü görünə bilər. Əgər akne ilə mübarizə aparırsınızsa, 2-3 həftəlik süd istirahətini sınamaq elmi cəhətdən əsaslı yanaşma hesab olunacaqdır. Amma unutmayın ki, məqsəd tam qadağa deyil. Məqsəd sizin bədəninizin südə qarşı reaksiyasını anlamaqdır. Yəni təkcə südü bir dəfəlik kəsmək yox, onu orqanizmə təsirini izləməkdə bir fayda var. Özünüzdən müğayət olun və düşünün ki, akne probleminiz varsa, dermatoloqlarla yanaşı və endokrinoloqların da görüşünü almaq, fikirlərini öyrənmək çox önəmlidir. Çünki akne bir çox hormonal proseslərin təzahürü kimi özünü göstərə bilər. Özünüzə yaxşı baxın.